Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xalq artisti Rübabə Muradovanın kızı Qəmər Mülk Muradova vəfat edib. Big Az bildirir ki, bu barədə Lent Aza mərhumun nəvəsi Abbas Ağa Əlizadə məlumat verib. O bildirib ki, nənəsi bu axşam xərçəng xəstəliyindən 74 yaşında dünyasını dəyişib. Allah rəhmət elə yeri cənnət olun. Amin, amin.